Hoş geldiniz. Allah eləsin, Nesur'un müharibə olmasın. Bu balaca fidanlarınız azad, xoşbəxt büyüsün. Su şəraitində, aydın səma altında. Kitabın əməkdaşıyam. Bütün şəhidlərimizə Allah'ta rəhmət diləyirəm. Bunlar vətən uğrunda canlarını qurban verdilər. Hər birimiz bunlara borçluyuq. Allah hər birinə rəhmət eləsin. Məkanların cənnət olsun. Çok sağ olun. Sağ olun. Teşekkür ederim. Sağ olun. Yanınıza saldığınıza göre Allah borcumuzu yarın etsin. Teşekkür Allah ediyorum. Allah şəhidlərimizə rəhmət eləsin. Biz bunu özümüzə borc bilirik. İnşallah ki bu şəhidimizlə başladıq. Bütün şəhidlərimizi inşallah ki çəkərik, tolu şəhidlərimizi. Bu da mənim ürəyimdən gəldi. Çəkib sizə təqdim eləmək. Teşekkür ederim. Allah rəhmət eləsin. Allah sizə səbir versin inşallah. Çok sağ olun. Teşekkür ederim. Bilirsən kızım, şəhidlər vurulandı öldü. Şəhidlər vurulandı öldü. Bu bizdən əvvəllərdə sınanmış misaldır. Hər kim ki şəhidin adını alır, şəhid ailəsinin qapısına gəlir. Sanki o şəhid şəhid deyil, salamatdır. Mən şəxsən siz Zəkiruf deyəndən bəri səbirsizlə sizin yolunuzu gözləyirəm ki Elmarın qonaqları gələcək. Canınız sağ olsun, təşəkkür edirəm. Şəhidi yada salan, şəhidi anan, şəhidi unutmayan, bilin ki öz kök soyunu unutmur, öz keçmişini unutmur. Çox istəyərdim ki, bax belə bu gələn körpələrimiz, böyüyən körpələrimiz həmişə şəhidlərə hörmət əlaməti göstərsinlər. Həmişə siz, biz belə tərbiyə versək gələcəyimizdə yəqin ki belə olar da unutmazlar. Çünki bu oğullar bizim xoşbəxtliyimiz üçün, xalqın xoşbəxtliyi üçün, aydın səma altında yaşamağımız üçün, xoşbəxt yaşamağımız üçün, sülh şəraitində torpaqlarımızın azadlığı üçün canlarını fəda ediblər. Bildiyiniz kimi Elmarım 18 yaşı var idi. 18 yaşlı bir əsgər idi. Cəmi 2 ay idi. Müharibə başlayanda Elmar əsgər getmişdi. Bu 2 ayın əsgəri öz canını, öz qanını vətən yolunda qurban edərək 44 gün vətən uğrunda döyüşüb Şuşada şəhid olmağı son gün. Bilirsiniz, bir ana üçün bu həm çox qürur vericidir, həm çox üzülürüm. Deyirəm, bir gün qalmışdı da müharibəni qurtarmağına. Salamat gələ bilərdi. Amma onun şəhid olmağı, demək o vətən qurbanı olubdu. Vətən taliyi alnına elə yazılmış ki, sən vətən uğrunda tam 44 gün döyüşəcəksən, torpaqlarını azad edəcəksən və Şuşada, Şuşa şəhidi olmaq özü bir şərəfdir. Özü bir, necə deyim, fəxirdir. Mən hər yerdə fəxirlə deyirəm ki, mənim oğlum Şuşa şəhididir. Mirovda döyüşə başlayıb Şuşada şəhid olub. Bu mənim fəxrimdir. Və mən Allahdan arzu edirəm ki, gəncliyimiz, gələcəyimiz onları unutmasın. Onlar unutulmazdı, onsuz da öz adlarını tarixə qızıl hərflərlə həkk elədilər, qanlarla həkk elədilər. Şəhidlər unutulmazdı. Və bir şey də vurğulayım ki, 44 günlük şəhidlər mənim aləmimdir. Mənim öz düşüncəmə görə 44 günlük şəhidlər demək olar ki, vətənin xilaskarıdır. Şəhidlərin xilaskarıdır. Unudulmuş bütün keçmişimizi onlar ayıltdılar. Xalqımızı ayıltdılar, vətən torpağını azad elədilər və bu azadlıq axıra qədər davam edilməlidir. Torpaqlarımız tam azad olmalıdır. Bunu prezidentimiz də deyib, Ali Başkomandanımız dəfələrlə söyləyir və mən də Ali Başkomandanın sözünə çox güvənirəm, çox necə deyim, inanıram və bilirəm ki, bütün torpaqlarımız azad olacaq,
biz həqiqətən də azad yaşayacağıq. Və həmişə deyirəm ki, 44 günlük şəhidlər bizim tariximizin təzələnməsinin səbəbkarları oldular. Ali Baş Komandanın dəmir yumruq əməliyyatına dinməz, söyləməz qol çəkdilər, canlarını fəda elədilər və tariximizi təzələdilər, yenilədilər. Allah hamısına yerini cənnət eləsin, məqamını uca eləsin, Allah xalqımızı xoşbəxt eləsin. Siz də xoş gəlirsiniz, sizə qurban olaram. Bu otağın qapısını hər açan kəs mən üçün elə bir yer vardır. Mən elə təsəvvür edirəm, elə hiss edirəm. Çünki mənim oğlum bir an belə məni tək buraxmıyor. Amma artıq üç il mən oğlumsuzum. Onun qonaqları mənim üçün əzizdir.